İlk xəbərimiz İsmailda baş verən qətl hadisəsi ilə bağlıdır. Ər öz arvadını amansızlıqla qətlə yetirib, hadisəni törədən şəxsin isə içkili olduğu bildirilir. Hadisə rayonun Kirk kəndində qeyd alınıb. Kənd sakini 1976-cı il təvəllüdlü Qarayev Şöhrət Qaraoğlu ailə münaqişəsi zəminində, həyat yoldaşı 1985-ci il təvəllüdlü Qarayevə Hilaləxan Əlkinbəy qızının başına bellə və yumruqla vuraraq onu öldürüb. Hadisə zamanı Şöhrət Qarayev sərxoş vəziyyətdə olub. O meşədə dostları ilə spirtli içki qəbul edərək evə gəlib və həyat yoldaşını döyməyə başlayıb. Zərbələrin təsirindən zərər çəkənin sifəti tanınmaz hala düşüb. Anasının ağır işgəncəyə məruz qaldığını görən ailənin 13 yaşlı qızı bu barədə nənəsi və dayısına xəbər verib. Şöhrət Qarayev ölümcül vəziyyətdə olan həyat yoldaşının müalicə üçün xəstəxanaya aparılmasına mane olmağa çalışıb. Tutularaq istinara təhvil verilən Şöhrət Qarayev polisə ikinci ifadəsində bildirib ki, həyat yoldaşı evin balkonundan yıxılıb. Amma polislər Şöhrət Qarayevin bu ifadəsini inandırıcı saymayıblar. Sonda saxlanılan şəxs həyat yoldaşını döyərək qətl etdiyini etiraf edib. Hadisəni törədən Şöhrət Qarayevin qətl etdiyi həyat yoldaşı ilə bircə nikahından 5 övladı var. Onların sonuncu övladı 20 gün bundan əvvəl dünyaya gəlib. Faktla bağlı İsmailli rayon prokurorluğunda cinayət işi başlanılıb. Araşdırma aparılır.